İyunun 18-də Serbiya Mühacirləri Mədəniyyət Mərkəzinin toplantı zalında Azərbaycan şairi Səlim Babulluoğlunun müsahibə seçmə şeirlər kitabının təqdimatı baş tutub. Azərbaycan və Serb dillərində bilingva nəşr kimi işıq üzü görən kitabdakı şeirləri Serb dilinə Katarina Panic çevirib. Tədbirdən əvvəl kitabın naşiri, mərkəzin və dünya yazıçılarının Belqrad görüşü kimi nüfuzlu beynəlxalq ədəbiyyat festivalının icraçı direktoru Miodrag Yakşiç Azərbaycan qonağını qəbul edib. Daha sonra təqdimat mərasimi keçirilib. Miodrag Yakşiç mərasimi açıb, Səlim Babulluoğlunun yaradıcılığı barədə fikirlərini bölüşüb. Müəllifin şeirləri hər iki dildə səslənib və Serb ədəbləri fikir mübadiləsi aparıblar. Tədbirdə Azərbaycanın Serbiyadakı səfirliyinin əməkdaşları da iştirak ediblər. Xanım Nağıyeva, Pərvanə Qarayeva, Əfqan Poladlı, Azərtac, Belqrad.